Aziz hemkârım Seyda, bir neçe gün önce Cənab Prezident bildirdi ki, Tovuz döyüşlərində şəhid olan bizim hərbçilərimizin qanı heç vaxt yerdə qalmayacaq. Və verdiyimiz şəhidlər arasında generalımız Polad Həşimov da var idi. Və mən istərdim indi ifa eləyəcəyim bu mahnı onun timsalında bütün hərbçilərimizə həsr olunsun. Geri gəlmişkən Polad Həşimovun da qanı yerdə qalmadı. Biz erməni generalını məhv etdik. Bəli. Barıt oxulu o yollar, o yollar. Seni besne vaxt qaytarar, qaytarar. Səndən təsəlli bir zabit mundiri, bir cüt ulduzlu aylı pagonlar. Səndən təsəlli bir zabit mundiri, bir cüt ulduzlu aylı pagonlar. Hay ver mənə Cənab Leytinant, hay ver mənə Leytinant. Xoş müjdəli bir savaşdan, hay ver mənə Leytinant. Hay ver mənə Cənab General, hay ver mənə General. Xoş müjdəli savaşta, ay ver mənə general. Həmkarım Tofiq Əbəs ilə bu mahnı ifa etmədi, çünki mahnı ifaçısı ümumiyyətlə vətənpərvər mahnılarının ifaçısı, eyni zamanda vətənpərvərliyin təbliğinə dəstək ictimai birliyinin sədri və ehtiyatda olan zabir Şəmistan Əlzamanlı studiyamızdadır. Şəmistan məlim, buyurun. Rəfsan məlim, xoş gəlmişsiniz. Mən istəyirəm, dərhal ikinci bəndi sizinlə birlikdə oxuyaq. Etiraz etmirsiniz, əgər. O gün gələcək, qəm yemə, qəm yemə, o vaxt dönəcək mən sənə, mən sənə. Hələ yad əldədir yurdumuz, yuvamız, bitib tükənməyib o qanlamamız. Hələ yad əldədir yurdumuz, yuvamız, bitib tükənməyib. Cənab leytinant, hay ver mənə leytinant. Xoş müjdəli bir savaşdan, hay ver mənə leytinant. Hay ver mənə cənab leytinant, hay ver mənə leytinant. Ay ver mənə leytinant. Təşəkkür edirəm sizə. Siz gözəl mahnını bizə bəxş etdiyiniz üçün, yaşatdığınız üçün. Sağ olun. Minnətdarıq. Çox xoş gəlmişsiniz Şəmistan müəllim. Ümumiyyətlə, hər zaman biz elə uşaqlıqdan da bu vətənpərvər mahnıları mən Şəmistan müəllimin ifasında dinləmişik. Çünki həqiqətən musiqinin də gənclərimizin tərbiyəsində, xüsusən də vətənpərvər ruhda böyüməsində çox önəmli rolu var. Əlbəttə, belədir. Musiqi bir mənəvi qidadır. Və biz bu mahnıları 1993-cü ildə yazmağa başladıq. İndi ifa etdiyimiz Cənab Leytinant mahnısının müəllifi Şahin Musaoğludur. İlk dəfə biz İgid Əsgər Möhkəm Dayan mahnısını yazdıq. 1993-cü il mart ayında. O da uğurlu alındı, mənim ifamda. Və biz bu işimizi davam elədik. O vaxtlar Azərbaycanda milli marşlar və yaxud qəhrəmanlıq mahnıları yox dərəcəsində idi. Müstəqil Azərbaycan. Bəli, çünki biz yeni müstəqil olmuşduq. Ona görə də bizim bütün mahnılarımız belə deyək, Sovet İttifaqınla bağlı idi. Və ilk dəfə biz bu ənənəni yaratdıq. Məhz sizin səsinizlə və səs tembrinizlə ötən əsrin 90-cı illərinin o qəhrəmanlıq, müharibə, həmin o döyüşlərin gedişatının abu havasını biz assosiativ olaraq duyuruq. Və bu səs tembrinizlə siz həmin mahnılar oxuyurdunuz. Mənə çox maraqlı, siz şeirlər də deyirdinizmi o vaxtları bu tembrlə? Məncə artıq eşidirəm o səsləri. Hərdən deyirdim. Mən aktorluq fakültəsini bitirmişəm. Amma Moskvada da diktorluq üzrə ixtisas artırma
kursunu bitirmişim. Sovet devrində oldu. Evet, İSSR Dövlət Teleradio Verilişləri şirkətində vaxtı mən fərqləmi ilə bitirdim buranı. 92-ci ildən hərbi diktor kimi fəaliyyətə başladım. İyul ayının 7-sindən. Təsadüfən 93-cü ildə İgid əskər möhkəm dayan mahnısını ifa etdim. Onun da səbəbkarı Azərbaycanın milli qəhrəmanı şəhid Yusif Mirzəyev oldu. O çox bəyəndi bu mahnını. Mən də zarafatyana ona dedim ki, o ki sən bu mahnını çox bəyənirsən, bu mahnını mən ifa edəcəm, özü də sənə ithaf edəcəyim. Zarafatyana dedim. Yusif şəhid oldu, sonradan dostlar dedi ki, bəs sən söz vermişsən, ifa etməlisən. Dedim, axı, məndə alınmaz, mən heç vaxt mahnı ifa eləməmişim. Dedilər, ifa elə. Biz bu mahnıyı dinləyərik, Yusif'i xatırlayırıq. Və o vaxtda biz Yusif haqqında Vətən Sənə Oğul dedi adlı bir veriliş hazırladı. Bilirsiniz ki, o vaxt özəl televiziyalar yox idi, ancaq Azərbaycan Dövlət televiziyası var idi. Və biz həmin mahnını mən ifa etdim və həmin mahnını həmin verilişin sonunda səsləndirdik. O zaman da bəyək qeyd elədim ki, mahnılar yox dərəcəsində idi və çox gözəl qarşılandı. Ehtiyac var idi. Bu gün də yəni, biz dinləyirik, həvəslə info edirik. Adətən sizi müqayisə edirlər Levitanla. Levitan məşhur o hərbi diktordan söhbət gedir. Bəlkə səs tembriniz uyğun. Bu müqayisədə nə dərəcədə razısınız? Əlbəttə mənim üçün xoşdur. Mən Moskvada təhsil alanda Yuri Levitanın böyük portretini asmışlar. Diktorlar otağının qarşısında payıdı. Mən bəzən gəlib o portretin qarşısına durub baxırdım və fikirləşirdim ki, bu insan necə edirdi ki, bütün sovet xalqını öz səsinə, səsi ilə idarə edə bilir. Ram edir. O vaxtı televiziya yox idi, ancaq radiolar vardı. O da bütün SSR-nin hər yerində, hətta kəndlərdə, stansiyalarda, bütün hər yerdə bu radiolar quraşdırılmışdı. O, xarici görünüşcə diktora bənzəmirdi. Mən daha çox onu mühəndisə bənzəmirdim. Özü də o qalın eynək taxırdı, orta boylu, arıq, amma əzəmətli bir səsin sahibi idi. Şəmsə Məmin, siz həm vətənpərvər mahnıların ifaçısı olmaqla yanaşı, eyni zamanda ehtiyatda olan bir zabitsiz və bu günlərdə ordumuzun, elə şəhidlərimizin qisasının almasına, eyni zamanda getdi kəndimizin işğaldan azad olunması və əlverişi yüksəkliklərinin, xüsusən də Murov zirvəsinin Azərbaycan nəzarəti altına keçməyə və oradan işğalçı, belə deyək, Ermənistan silahlı qüvvələrinin dərhal çıxarılmasına sizin münasibətinizi öyrənmək istəyərdim. Amma ondan əvvəl bir dən Müdafiə Nazirliyinin bir açıqlamasına çatmaq istəyərdim. Dərdim ki, biz burada ən son məlumatları çatdırıq tamaşaçıların diqqətinə. Ermənistan tərəfi isə təxribat xarakterləri məlumatlar yaymaqda davam edir. Bunu Müdafiə Nazirliyinin Mətbuat Xidmətinin rəisi Polkovnik Vagif dərgahlı bildirib. O qeyd edib ki, Azərbaycan ordusunun azad etdiyi ərazilərinin bir qisminin Ermənistan ordusu tərəfindən güya geri qaytarılması barədə erməni tərəfinin yaydığı xəbərlər var və təbii ki, bu da dezinformasiyadır. Bildirilir ki, azad etdiyimiz ərazilərin bir qarşı belə itirilməyib və hazırda Azərbaycan ordusu düşmənin müqavimətinin qırılması istiqamətində əməliyyat həyata keçirir. Hansı hissləri keçirsiniz? Əlbəttə ki, xoş hisslər keçirəm. Bunlar böyük uğurlar və bunlar olmalıydı da. Bilirsiniz, uzun illər beynəlxalq təşkilatlar bu məsələni həll etmək istəmədilər. Və bu o dərəcədə bir belə passivlik göstərdilər ki, hətta mən deyərdim ki, beynəlxalq təşkilatlar düşmən tərəfində idi. Və onların bu fəaliyyətsizliyi nəticəsində artıq ermənilər Qarabağda başladılar tikinti quraşdırma işləri aparmağa, Şuşanı paytaxt elan etməyə, özlərini tam arxayın hissettilər, orada ağayana ki, bizim torpaqlardır. Kəndlərimizin adlarını dəyişdirdilər. Dəyişdirdilər, sonra parlament binası tikirlər, sonra orada Şuşanın alınmasını bir təntənə ilə parad şəklində qeyd etdilər. Bu, Azərbaycanı qıcıqlandırırdı, bir. Amma beynəlxalq təşkilatlar o vaxt nə səslərini çıxartmadılar, nə təpki göstərmədilər. Və əlbəttə ki, bu addım atılmalı idi. Cənab Ali Başkomandan çox doğru addım atdı. İllərlə bizim xalqımız tələb edirdi ki, Cənab Ali Başkomandan döyüş əmri verin. Artıq o dərəcəyə çatmışdı ki, düşmən Naxçıvana iddia edirdi, düşmən Gəncəyə iddia edirdi. Tovuza ateş açdı yaxınlarına. Bəli, bəli. Ona görə də bu əmr verilməlidir, çox yerindədir. Xalqımız narahat olmasın, ordumuz irəliyir, uğurlu əməliyyatlarla sevindirir. Bunun sonu qələbədir. Və ehtiyat variantlar var, heç kim ruhdan düşməsin.
ve ordumuz karşıya koyulan vazifeleri yüksek seviyede yerine getirecektir. Şimdi bu muharebedir. Bu birdenbire olmur. Burada bilirsin manevralar var. Burada yani yer değişmeler var. Onlar da mukavemet gösterirler. Ama sonu ordumuzun galibiyetiyle başa çıkacak. Biz de buna inanırız. Şemsi Hanım, biz şimdi elbette Öztenes'in 90'lı yıllarda da çok kişiydik. Ama siz dövüş bölgelerinden röportajlar hazırlayırdınız. Öyle həmkarım az evvel en son haberi çatdırdı. Mənə maraqlı o dövrdə elbette indiki kimi texnika yox idi, inkişaf etməmişdi. Tutaq ki, siz gedirsiniz dövüş bölgesine canlı olarak bağlanasınız ve çatdırasınız. Sücret hazırlanırdı, gelirdi, bu vaxt aparırdı. Bəs olur mu ki, tutaq ki, radioda işləyərkən dərhal yerindəcə xəbər gəl, bizə fərq xəbərlər, bunları çatdırmışsınız mı? Mənə maraqlıdır, bax, o profesional nöqtəyi nəzərdən yadınızda qalan məqamlar. Elbette, elə məlumatlar var idi. Yalnız radioda yox, Azərbaycan Dövlət Televiziyasında da mən çıxış edirdim. Bir dəfə ki, üç dəfə təkrar gedirdi. Birdən, məsələn, yadımda Gədəbəydə Başkənd deyilən bir yer vardı. Ora quldur yuvasıydı, anklav bir yer idi. Və orada çoxlu silah sursat vardı ermənilər. Bizim ordumuz Başkəndi azad elədi və o silah sursatı ələ keçirdi. Bu, böyük bir qələbə idi. Mənim yadımdadır, təxminən akşam 5-in yarısında bütün televiziya kanallarını, xarici təbii ki, dayandırdılar. Mən efirə çıxdım canlı. Hamının nöqtəyi nəzəri sizdir. Bəli, bəli. Mənim yadımdadır, hətta televiziyanın işçiləri dayanmışlar, sevinçdən göz yaşları axırdı. Və bugün də hər birimiz sevinç gözyaşları tökürük, çünki ordumuz zəfər çalacaq. Elə sonda istəyərdim bugünkü proqramımızı Şəmsistan müəllimiz sizin ifanızla bitirək. Tobi, bəlkə sən də müşahidə edərsən. Təşəkkür edirik ki, bu səhər studiyamıza gəldiniz. Minnətdarıq. Hörmətli tamaşaçılar, proqramımız yekunlaşır. Bugünlük bizdən sizə çatdıracağımız xəbərlər bunlar idi. Bunlar idi və hər gün səhər saat 7-dən 10-a qədər Telesəhər Azərbaycan televiziyasında ən son yenilikləri, ordumuzun zəfər xəbərlərini sizə çatdırmaqda davam edir və edəcək də. Gün ərzində bizim televiziya izleyin. Gelen görüşlere kadar buyurun Şəmsistan. Buyurun. Hələlik. Karşıla bizi, ey gelirik Karabağ,
karşıla bizi. Biz gelirik araba, karşıla bizi. Gelirik biz seni düşenler bala. Gelirik her zaman yanında kalan. Gelirik biz seni düşmenden ala. Gelirik her zaman yanında kala. Gelirik karada karşıla bizi. Karşıla bizi. Gelirik karada karşıla bizi. Biz gelirik karada karşıla bizi. Gelirik karada karşıla bizi. Biz gelirik karada, karşıla bizi. Gelirik karada, karşıla bizi. Biz gelirik karada, karşıla bizi. Biz gelirik karada. Bravo, teşekkür ederim. Teşekkür ederim.